Hörmətli izləyicilər, Akbu TV-nin ilk haber bıraxılışı ilə qarşınızdayıq. Xəbər bələdçiniz mən Nesrin Muxtarlı. Yıl, aprelin 5-də Azərbaycan Dövlət Pedagoji Universitetinin Elmi Tədqiqat Mərkəzində iclas keçirilmişdir. İclasda elm və innovasiyalar üzrə prorektor, professor Asif Zamanov, Elmi Tədqiqatlar Mərkəzinin tətbiqi, tədqiqatlar bölməsinin müdiri, vəzifəsinə pedagogika üzrə fəlsəfə doktoru, dosent Gülşən Novruzovanın təyin olunduğunu bildirərək onu kollektivə təqdim etmişdir. Mərkəzin qarşısında duran vəzifələrdən bəhs edən Dosent Ərəstun Mehdiyev müasir təlim texnologiyalarının tətbiqinə əsaslanan yeni məzmunu təhsil üzrə metodiki tədqiqatın aparılması məqsədi ilə pilot layihənin icrasına başladığını qeyd etmişdir. Aprelin 3-də Azərbaycan Dövlət Pedagoji Universitetinin Məzun Koordinasiya və Kariyera Bölməsinin müdiri Könül Əskerova universitetin vətən müharibəsində şəhid olan 11 məzmunundan biri olan Firdovsi Tahirovun ailəsini ziyarət edib. 2019-cu ildə həqiqi xərbi xidmətə yollanan Firdovsi Tahirov sentyabrın 27-sində Murovdağ döyüşləri zamanı şəhid olub. Lerik rayonunun Dijö kəndində dəfn olunub. Şəhidimiz döyüşlərdəki xüsusi şücaətlərinə görə ölümündən sonra vətən uğrunda və cəsur döyüşçü medalları ilə təltif edilib. Aprelin 7-sində doktorant və disentantlarla görüş keçirilib. Görüşdə Azərbaycan Dövlət Pedagoji Universitetinin rektoru professor Cəfər Cəfərov, elm və innovasiyalar üzrə prorektor professor Asif Zamanov, magistratura və doktorantura şöbəsinin müdiri professor İbrahim Bayramov iştirak edib. Professor Asif Zamanov bildirib ki, universitetdə son dövrlərdəki əsaslı keyfiyyət dəyişiklikləri fonunda Ali Təhsil Müəssisəsi elmi tədqiqatlar sahəsində də öz mövqeyini möhkəmləndirir. Universitetdə 3 nəfər elmlər doktoru hazırlığı proqramı üzrə, 10 nəfər isə fəlsəfə doktoru hazırlığı proqramı üzrə qəbul olunub. Azərbaycan Respublikasının Təhsil Nazirinin müvafiq əmri ilə Professor Mahirə Hüseynova Azərbaycan Dövlət Pedagoji Universitetinin beynəlxalq əlaqələr üzrə prorektoru təyin olunub. 1980-ci ildə Vladimir İçleyelin adına Azərbaycan Pedagoji Universitetinin Filologiya Fakültəsinə daxil olan Mahirə Hüseynova 1984-cü ildə fərqlənmə diplomu ilə məzun olmuşdur. 2018-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin Müasir Azərbaycan Dili Kafedrasının professoru seçilmişdir. 2018-ci ildən Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinin dekanı vəzifəsində çalışmışdır. Son olaraq qeyd etmək istəyirik ki, Mahirə Hüseynova Prezident təqaüdçüsü, Qızıl Qələm və İlin Alimi Media Mükafatı laureatıdır. Aprelin 8-də Azərbaycan Dövlət Pedagoji Universitetinin nümayəndələri Universitetin Vətən Müharibəsində şəhid olan məzunlarından Ceyhun Aqiloğlu Nüsrəddinin doğum günü münasibəti ilə məzarını ziyarət edərək məzarı önünə Azərbaycan Dövlət Pedagoji Universiteti rəhbərliyi adından əkilliyi qoyub xatirəsini ehtiramla yad ediblər. Şəhidimiz 2019-cu ildə həqiqi xidmətə yollanıb və 2020-ci ilin sentyabrında vətən müharibəsi başlananda Ceyhunda Ağdərə istiqamətində şiddətli döyüşlərə qatılıb. Sentyabrın 29-unda ağır döyüşlərdə aldığı mərmi zərbələrindən şəhid olmuşdur. Göstərdiyi şücaətlərə görə ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. Aprelin 10-unda Azərbaycan Dövlət Pedagoji Universitetinin baş müəllimi Sevdə Ağayevanın təşəbbüsü, Universitetin Tarix və Coğrafiya Fakültəsi Xarici Dillər Mərkəzinin təşkilatçılığı ilə Our Immortal Martyred Teachers, Bizim Ölməz Şəhid Müəllimlərimiz adlı ingilis dilində webinar keçirilib. Webinar Azərbaycan Dövlət Pedagoji Universitetinin vətən müharibəsində şəhid olan tələbə və məzunlarının xatirəsinə həsr olunub.
Aprelin 13-də Azərbaycan Dövlət Pedagoji Universitetində Universitetin Vətən Müharibəsi qazisi olan məzunlarından Elvin Qubadoğlu Rəsulov və qazimizin anası Raminə Rəsulova ilə görüş keçirilib. Görüşdə Azərbaycan Dövlət Pedagoji Universitetinin rektoru Professor Cəfər Cəfərov, tədris işləri üzrə prorektoru Dosent Eldar Aslanov, tədris departamentinin müdiri Dosent Sənan Əliyev və rektor köməkçisi Riyad Rüstəmli iştirak edib. 2020-ci ilin iyulunda həqiqi hərbi xidmətə çağrılan Elvin vətən müharibəsinin başladığı ilk gündən ön cəbhədə döyüşüb. Aprelin 12-sində Azərbaycan Dövlət Pedagoji Universitetinin Fizika Fakültəsi Tələbə Elmi Cəmiyyətinin Onlayn Gələcəyə Addım 3-cü Elmi Konferansı keçirilib. Microsoft Teams platforması üzərindən keçirilən konferansda Azərbaycan Dövlət Pedagoji Universitetinin rektoru Professor Cəfər Cəfərov, elm və innovasiyalar üzrə prorektor Professor Asif Zamanov, tədris işləri üzrə prorektor Dosent Eldar Aslanov, sosial və humanitar məsələlər üzrə prorektor Professor Fikrət Zayev, beynəlxalq əlaqələr üzrə prorektor Professor Mahirə Hüseynova, ümumi işlər üzrə prorektor Tural Cəlilov, rektorun müşaviri Ümid Mehdiyev, tədris departamentinin direktoru Sənan Əliyev, şöbə müdürləri, fakültə dekanları, kafedrə müdürləri, Azərbaycan Dövlət Pedagoji Universitetinin, Bakı Dövlət Universitetinin professor müəllim heyəti, tələbə və magistrantlar iştirak edib. Azərbaycan Dövlət Pedagoji Universitetinin Ümumi Pedagogika Kafedrasının dosenti, pedagogika üzrə fəlsəfə doktoru Müslüm Nəzərovun Almaniyada ingilis dilində nəşr olunan Sociocultural Fundamentals of Education kitabı artıq Latin Amerikası, Rusiya və Avropanın 10 ölkəsində oxuculara təqdim olunub. Xatırladaq ki, 248 səhifədən ibarət kitabın ilk nəşri 2020-ci ildə Lab Lambert Academic Publishing nəşriyyatı tərəfindən həyata keçirilib. Aprelin 13-də Fizika Fakültəsinin Praktik Bacarıqlar Mərkəzinin növbəti onlayn seminarı keçirilib. Seminarda fakültənin dekanı Dosent Arzu Dəşdəmirov, Fizikanın Tədrisi Texnologiyası kafedrasının müdiri Dosent Sevinç Cəlilova, magistratura və doktorantura şöbəsinin müdiri Professor İbrahim Bayramov, dosent Əfqan Kərimov, baş müəllim Gülşən Musayeva, baş müəllim Tofiq Hacıyev, birinci və ikinci kurs magistrantlar iştirak edib. Prezident İlham Əliyev Azərbaycan Dövlət Pedagoji Universitetinin 100 illik yubileyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Təhsil Nazirliyinə Azərbaycan Dövlət Pedagoji Universitetinin 100 illik yubileyinə dair tədbirlər planı hazırlayıb həyata keçirmək, Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb. Aprelin 19-da Azərbaycan Dövlət Pedagoji Universiteti Tələbə Həmkarlar İttifaqı Komitəsinin Coğrafiya Klubunun təşkilatçılığı ilə Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin fəaliyyəti ilə bağlı webinar təşkil edilib. Tədbirdə Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimləri və bir neçə fakültədən tələbələr iştirak ediblər. Webinarda Azərkosmos ASC-nin aparıcı PEK operatoru Alina Ömərova təqdimat edərək iştirakçılara Azərkosmosun fəaliyyəti, Azərspace və Azərsky, milli PEK-ləri və Azərkosmosun gənclər siyasəti haqqında geniş məlumat verib. Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinin professoru, Azərbaycan Dövlət Pedagoji Universitetinin Türk Araşdırmaları Elmi Tədqiqat Mərkəzinin rəhbəri Elman Quliyev, Qazaq Ədəbiyyatı və Mədəniyyətinin tədqiqi və təbliğindəki xidmətlərinə görə Qazaxıstan Respublikasının Mədəniyyət və İdman Nazirliyinin təşəkkür məktubu ilə təltif edilib. Aprelin 21-də Qazaxıstan Respublikasının Azərbaycandakı səfirliyində keçirilən təqdim etmə mərasimində Qazaxıstanın ölkəmizdəki səfiri Sercan Abdukərimov təşəkkür məktubunu Professor Elman Quliyevə təqdim edib. Azərbaycan Dövlət Pedagoji Universitetinin təhsil könüllüləri İctimai Birliyinin Qorqud Wikipedia Metodiki Klubu ilə birgə Azərbaycan Dövlət Pedagoji Universiteti tələbələri üçün təşkil etdikləri onlayn praktik Wikipedia təlim kursu #wiki.bo çərçivəsində Wikipediada məqalə yaratmağı mənimsəyən könüllü tələbələr tərəfindən Wikipedianın Azərbaycan dili seqmentində daha 20 yeni məqalə yaradılıb, 8 məqalədə əsaslı redaktorlar edilib.
Ümumilikdə, təlim kursu çərçivəsində Wikipediyaya əlavə olunan yeni məqalələrin sayı 48, redaktorların sayı isə 14-ə çatıb. Beləliklə də təlim kursu yekunlaşıb. Aprelin 21-də Azərbaycan Dövlət Pedagoji Universitetinin Fizika Fakültəsinin dosenti, Fizika üzrə fəlsəfə doktoru Sakin Cabarov, Fizika üzrə elmlər doktoru elmi dərəcəsi almaq üçün dissertasiya işini uğurla müdafiə edib. Azərbaycan Milli Elmlər Akademiyasının Fizika İnstitutunda baş tutan müdafiədə alim pervoskitlərdə və heksaferritlərdə təzyiq və temperaturun təsiri ilə quruluş və magnit faza keçidləri mövzusunda elmi tədqiqat işi ilə bağlı əldə etdiyi nəticələri təqdim etmişdir. Aprel ayının 22-sində Azərbaycan Respublikası Təhsil İnstitutunun dəstəyi, Təhsil İdarəçiləri Asosiasiyası və Network Təhsil İşçilərinin Təcrübə və Kommunikasiya Platformasının təşkilatçılığı ilə Təhsil İdarəçiliyi Beynəlxalq Konferansı start götürüb. Aprelin 25-inə qədər davam edən konferansda 9 fərqli ölkədən yerli və beynəlxalq tədqiqatçılar, alimlər və təhsil işçiləri iştirak edib. Aprelin 22-sində Azərbaycan Dövlət Pedagoji Universiteti Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Tərlan Ağayev və Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamaxı filialının YAP Gənclər Birliyi sədri Məhərrəm Məhərrəmli Vətən Müharibəsi şəhidi Azərbaycan Dövlət Pedagoji Universitetinin Şamaxı filialının Azərbaycan Dili və Ədəbiyyatı Müəllimliyi ixtisası üzrə məzunu Leytinant Orxan Nəbiyevin ailəsini ziyarət ediblər. Şamaxı rayonunun Qurtubə kəndində şəhid ailəsinin qonağı olan universitet nümayəndələri əvvəlcə şəhidin məzarını ziyarət ediblər. Şəhidin anası Sevinç xanım Orxanın hərbi forumdakı şəklini Azərbaycan Dövlət Pedagoji Universitetinin ailəsinə xatirə kimi hədiyə edib. Azərbaycan Dövlət Pedagoji Universitetinin Tədris Departamentinin Məzun Koordinasiya və Kariyera bölməsi ilə Bakı şəhəri 328 nömrəli tam orta məktəbin əməkdaşlığı çərçivəsində Nizami Gəncəvi dövrünün böyük mütəfəkkiri kimi mövzusunda seminar keçirilib. Seminarda orta məktəbin müəllimləri və yuxarı siniflərin istedadlı şagirdlərindən ibarət kiçik akademiyasının üzvləri iştirak edib. Aprelin 23-də Azərbaycan Dövlət Pedagoji Universitetində Davam Gənclər Hərəkatının nümayəndələri ilə görüş keçirilib. Görüşdə Azərbaycan Dövlət Pedagoji Universitetinin rektoru Profesor Cəfər Cəfərov, tədris işləri üzrə prorektor Dosent Eldar Aslanov, sosial və humanitar məsələlər üzrə prorektor Profesor Fikrət Rızayev, rektorun köməkçisi Riyad Rüsləmli, tələbələrlə İş və İctimaiyyət Əlaqədar Şöbəsinin müdiri Turan Kərimli, Davam Gənclər Hərəkatının sədri Nihat Allahyarlı və Hərəkatın İdarə Heyətinin üzvü Əli Təhsil Məsələləri ilə iş üzrə Katib Sabir Rüstəmov iştirak edib. 2019-2020-ci tədris ilinin yaz semestrindən COVID-19 pandemiyası ilə əlaqədar olaraq Azərbaycan Dövlət Pedagoji Kollecində tədrisin onlayn təşkilinə başlanılmışdır. Artıq bugün tələbələrin %96-sı, müəllimlərin isə %100-ü onlayn tədris prosesinə qoşulub, Azərbaycan Dövlət Pedagoji Kollecində internet resurslarından istifadəni təmin etmək məqsədi ilə kollecdə müvafiq infrastruktur yaradılıb və müəllimlərin aktiv şəkildə dərslərə qoşulmaları təmin edilib. 28 aprel tarixində Azərbaycan Dövlət Pedagoji Universitetinin Elmi Şurasının iclası keçirilib. İclasda Azərbaycan Dövlət Pedagoji Universitetinin həyata keçirilən və qarşıda duran məsələləri müzakirə edildi. Yaz sessiyasının keçirilməsi ilə bağlı qaydalar müzakirə edildi. Daha sonra cari məsələlərə baxıldı. Ümumilikdə Elmi Şuranın işi uğurla yekunlaşdı. Son olaraq, təəssüf hissi ilə bildirmək istəyirik ki, Azərbaycan Dövlət Pedagoji Universitetinin Fizika Fakültəsinin Əməyin Texnologiyası Kafedrasının baş müəllimi, alim və pedagog Əlirza Eyyubov və Riyaziyyat Fakültəsinin keçmiş dekanı, Fizika Riyaziyyat Elmləri doktoru, alim və pedagog Profesor Maksud Nəcəfov haqq dünyasına qovuşmuşdur. Azərbaycan Dövlət Pedagoji Universitetinin rəhbərliyi Elmi Pedagoji və Tələbə Heyəti adından mərhum pedagogların yaxınlarına dərin hüzünlə başsağlığı veririk. Allah rəhmət eyləsin. Siz ADPU xəbərləri izləyirdiniz. Gələn görüşə qədər sağlıqla qalın.